Lənkəran meşələrinin şahı sayılan Dəmirağac Cənub bölgəsinin vizit kartı hesab edilir. Adı qırmızı kitaba düşən Dəmirağac burada əsasən çay hövzəsi ərazilərində daha çox yayılıb. Adından göründüyü kimi, dəmir kimi möhkəm olan və suda batan bu ağacın digər fərqli xüsusiyyətlərini isə sıradakı süjetdən biləcəksiniz. Elə materialının möhkəmliyi səbəbindən bir vaxtlar ondan gəmi və maşın qayırmada, toxuculuqda geniş istifadə ediblər. Tikintidə isə demək olar ki, istifadə edilməyib, çünki gövdəsi nadir hallarda düz olur. Dəmir ağacı hər il çiçək açmır. Budaqları bir-birinə əgər bitişə bilir, hətta müxtəlif ağacların budaqları bir-birinə bitişə bilir. Bunu əgər bir ağacın gövdəsi kəsilsə, hətta digər bitişik ağaclar onu tam təmin edir. Milyonçu Nobel əvvəllər tüfəng istehsalı ilə məşğul olub. O, eşidir ki, dünyada yalnız Lənkəran meşələrində qeyri-adi ağaclar bitir. Bu, bərk və dözümlü ağacdan ən yaxşı tüfəng qundaqları hazırlamaq mümkündür. Dəmir ağacı Avropaya aparmaq arzusu Nobeli Azərbaycana gətirir. Lakin o, Bakıda fontan vuran neft quyularını görüb, mədənlərə sahib olmaq arzusuna düşür. Beləcə, dəmir ağac Nobelin həyatında dönüş yaradır. O, yurdumuzda böyük sərvətə çatır və ömrünün sonuna kimi dəmir ağaca borclu olduğunu deyir. Lənkəran meşələrinin şahı sayılan dəmir ağac Cənub bölgəsinin vizit kartı sayılır. Dəmir ağacın spesifik xüsusiyyətləri suda batması və yanvar ayında çiçəkləməsidir. Dəmir ağacı ümumiyyətlə dəniz səviyyəsindən başlayaraq təqribən 500-600 metrə qədər dəniz səviyyəsindən yüksək olan ərazilərdə yayılmışdır. Əsasən qarışıq tipdə olur, təmiz dəmir ağacı meşələri çox az-az olur. Hündürlüyü 25-28 metrə qədər olur. Təəssüflə qeyd etməliyik ki, gözəl bioloji xüsusiyyətlərə malik bu nadir bitkinin tendensiyası azalmağa doğru gedir. Dəmir ağacı inkişafının müəyyən bir dövründə başqa bir ağacla da əlaqəyə girə bilir. Gördüyünüz kimi burada dəmir ağacı azad ağacı ilə birləşərək bir növ şəbəkə yaradıb. Bildirək ki, Dəmir ağac Çirkan Milli Parkının 7,8%-ni təşkil edir. Nuranə Tərlanqızı, Hicran Şükürov, Lənkəran.